Eğer istintak adaletli aparılarsa, bak dediğim bütün faktlar üze çıkacak. Bizde faktlar var. Ve lazım olarsa biz bu faktları açıklamaya hazırız. Benim dediğim sözler değil, faktlardır. Ötən gün Prezident İlham Əliyev Hacı Qabula səfəri çərçivəsində verdiyi müsahibədə erməni faşizminin məhv edilməsi, onların minaların xəritəsini verməməsinin cinayət xarakterli olduğunu, Zəngəzur dəhlizinin yaradılması, müxtəlif qaçaqmalçılıq yolları ilə Ermənistana göndərilən silahlara və bir çox mühüm məsələlərə toxundu. Əslində ermənilər bu illər ərzində havadarlarına güvənərək işğal etdikləri Azərbaycanın əzəli torpaqlarına sığınıb qanunsuz əməllərlə məşğul idilər. Düşmənin bu terror siyaseti Prezident İlham Əliyevin yürüttüğü siyaset ve rəşadetli Azerbaycan ordusunun gücü naminə darmadağın edildi. Geriye kalan Ermənistanın kaçakmalçılıq yoluyla elde ettiği hərbi qənimətə çevirdiğimiz silah sursat oldu. Elbette ki bu hərbi cinayetdir. Eyni zamanda bu bir daha deyirəm ki beynəlxalq norma, hüququn norma ve prinsiplerine tamamıyla ziddir ve kaçakmalçılıq yoluyla Ermənistana getirilmiş silahlarla Azerbaycan'ın həm mülki əhalisinə karşı vətən müharibəsi boyunca da soykırımlar törədilmiş ve o cümleden de separatizmin ve işgalçılığın hayata geçirilmesi için bu silah sursatla Ermənistan təmin olunmuştur. Skat ve Elbrusların atıldığını biz Toşka'u daha evvel atıldığını görmüştük. Bunu beynəlxalq ictimaiyyətə də nümayiş etdirmişik. Əfsuslar olsun ki, hələ də buna qarşı ciddi bir reaksiyalar Azərbaycan tərəfi müşahidə etmir. Düşünürəm ki, bu məsələləri biz artıq hüquqi müstəviyyə çıxarmalı və Ermənistan elədiklərinə görə artıq tribunal qarşısında cavab verməlidir. 100 ildən artıqdır ki, Azərbaycan dövlətçiliyinə və xalqına qarşı ermənilər tərəfindən törədilən beynəlxalq cinayətlər hazırda da davam etdirilir. Çünki işğaldan azad edilən torpaqlarda bastırılan minalara müharibə başa çatandan bu günə kimi 100-dən çox mülkü vətəndaş düşüb. Bu fakt hələ də erməni hərbi cinayətinin davam etdiyindən xəbər verir. Həm tarixi faktlar, həm də illərin işğalı nəticəsində talan edilən dini, mədəni abidələrimizin kontekstində Ermənistanın faşizm, nasizm ideologiyasına əsaslandığını deyə bilərik. Bugün işğaldan azad edilmiş Azərbaycan ərazilərinin mənzərəsinə nəzər salanda erməni faşizminin nə dərəcədə ağır, nə dərəcədə dəhşətli olduğunu görə bilək. Bu baxımdan da Azərbaycan erməni faşizminin başını əzməklə təkcə Azərbaycan xalqına və bölgə xalqlarına deyil, bütün bəşəriyyətə xidmət göstərir. Cənab Prezidentin səsləndirdiyi fikirlər həm dünyaya çox önəmli bir mesaj verirdi, həm də Ermənistan cəmiyyətinə artıq gələcəyə baxmağın vacibliyini xatırladırdı və faşizm ideologiyası ilə yaşamağın, irqçiliyin, başqa xalqlara qarşı nifrət üzərində köklənməyin nəticələrinin nədən ibarət olacağını da bir daha onlara xatırladı. Əslində bugün Azərbaycanın öynəsi, Ermənistanı itham edəcək bir çox faktı var əlində. Elə tarixi qələbədən qazanılan, hərbi qənimətlərin park halında nümayişi bir çox həqiqətlərdən xəbər verir. Bu həqiqətlərin nümayişində əsas məqsəd isə Azərbaycan xalqının erməni vəhşiliyini və faşizmini heç vaxt unutmaması və unutdurmamağıdır. Elvin Güloğlanoğlu, Baku TV.